Salam hörmətli izləyicilər. Şuşa komandasının adı ətrafında yaşanan gərginliklə bağlı komanda rəhbəri Müşfiq Abbasovun Baku TV-yə ilk eksklüziv açıqlamasını sizin diqqətinizə çatdırdıq. Amma bəzi məlumatlarda gördük ki, şərh yazanlar tələb edirlər ki, nə üçün Mədəniyyət Nazirliyi bu məsələyə münasibət bildirmir və Mədəniyyət Nazirliyi bu komandanı bu yarışa göndəribsə, niyə açıqlama vermir? Biz də sizin üçün Baku TV olaraq eksklüziv Mədəniyyət Nazirliyindən bu suala cavab öyrəndik. Mədəniyyət Nazirliyi bildirdi ki, bu mövzu ilə bağlı Mədəniyyət Nazirliyinə heç bir müraciət daxil olmayıb, eyni zamanda bu komandanın Mədəniyyət Nazirliyinə ümumiyyətlə heç bir aidiyyatı yoxdur. Müşfiq Abbasovla əlaqə saxladıq və o bildirdi ki, həqiqətən də Şuşa komandasının bütün səfər xərcləri, bu yarışa qatılmaq üçün həyata keçirilən xərcləri Müşfiq Abbasov tərəfindən çəkilib və onun bir qrup dostu ilə birgə xərclər çəkilib və bütün maliyyə xərcləri heç bir dövlət qurumuna, heç bir sponsora aid deyil. Yəni, Şuşa komandasının səfəri, yarışda iştirakının xərclərinin hamısı Müşfiq Abbasov və onun yaxın ətrafının hesabına reallaşdırılır.